bizim kiçik işarələrdən və diyaloqumuzdan yəqin ki, anladınız ki, biz son günlər, son aylar daha çox sosial şəbəkədə müzakirə olunan yeniyetmələrin psixoloji durumu, yeniyetmələrin psixoloji durumundakı bu axsamalar və bu axsamalara ən çox kimlər səbəb olur? Bu müzakirələrdən danışacağıq və xüsusən də bunu mütəxəssislə müzakirə etmək əməli gəlir ki, produktiv olacaq. Biz gənclərimizlə, yeniyetmələrimizlə hansı dildə danışmalıyıq ki, onların başa düşək, onları hansı bir faciəvi nəticələrlə üz-üzə qoymayaq. Bugünkü qonağımız Afət Əkbərlidir, psixoterapevt. Sabahınız xeyir olsun. Hoş geldiniz. Hoş geldiniz. Sabahınız xeyir olsun. Elə gəlin, ən əsas sualdan başlayaq ki, yeniyetmələrimizlə hansı dildə danışmalıyıq ki, onlar bizi dinləsinlər və yaxud da necə dinləməliyik ki, onlar danışsınlar? Yeniyetmələrin dinlənməsi, yəni onları bizi çox üzr istəyirəm. Mən Türkiyədə çox uzun süre yaşadığım üçün Azərbaycan dilindəki kusurlarımdan dolayı sizdən üzr istəyirəm və tamaşaçılardan da. Yeniyetmələri onların dinləməsini biz heç bir şəkildə edə bilmərik. Yeniyetmələr və uşaqlar hətta rəsim analizində belə qulağı %90, bəlkə də %95, %96 qulaq rəsmini çizmirlər. Qulaq rəsmini çizməməsi əslində duyma hisslərinin olmamasının göstərgəsidir. Uşaqlar və yeniyetmələr valideynlərdən və ya başqalarından, digərlərindən davranışları gözləmləyərək, izləyərək alırlar. Və əgər valideyində davranışla dediyi söz eyni gəlmirsə, konflikt o zaman başlayır. Sualınız başqa neydi? Bir digərsə ki, onlar necə dinləməli ki, onlar danışsınlar? Onların danışması üçün valideynin onların yeniyetmənin səviyyəsinə enməsi lazım. Bir yetişkin olaraq deyil, bir yeniyetmə olaraq düşünməsi lazım. Onun dilini istifadə etməsi lazım. Yeniyetmələr daha çox jargon dili ilə danışırlar. Onların dili ilə danışmaq lazım. Bir də ki, bütün yeniyetmələrdə problem yaşamırıq. Böhranlı keçirən bəzi yeniyetmələr var. Normal yaşayan, yəni normal davranış sərgiləyən yeniyetmələrlə ana-atanın problemi olmur. Onlar iletişimə girə bilirlər, danışa bilirlər, ünsiyyətə girə bilirlər. Ünsiyyətə girə bilməyən valideynlər üçünsə bizim söylədiyimiz uşağın iç dünyasını öyrənsinlər, uşağın sevdiyi şeyləri öyrənsinlər. Uşağın, məsələn, hər hansı bir etkinliyi, futbolu sevirmi? Sən sevməsən də, alacaqsın ən yeri, daha çox pul xərcləyəcəksin, o uşağı xoşbəxt etmək üçün, götürəcəksin uşağı. Ürəyinə yol tapmaq üçün. Yol tapmaq üçün, bərabər maçı seyr edəcəksən, bərabər onunla azərkeş giyimi giyinəcəksin və ya, məsələn, rock dinləmək istəyir, onunla bərabər rock konsertini gedəcəksin. Yenə də ən bahalı yeri alacaqsın. Çünki o özü ucuz yeri ala biləcək, dostlarıyla gedə biləcək. Sən onunla dil ünsiyyət qura bilmən üçün, dil taba bilmən üçün ona dönüşmən lazım. Onun xoşuna gəlmək üçün, onun rəyini ələ almaq üçün, onun sevildiyini hiss etməsi üçün. Çünki yeniyetmələrin probleminin ana səbəbi özlərinin sevildiyini hiss etməmələrdir. Yəni, onu biz olduğumuz yerə dəvət etmirik, o haradadırsa biz ora gedirik, onun olduğu məkanlara. Bu yaş dövrü, keçid dövrü uşaqlar üçün problemli olduğu kimi ana-ata üçün də problemli bir keçid dövrü olur. Düzdür, dediyiniz kimi bəzi övladları ilə yaşamırlar bu problemi. Valideynlər çox rahat keçirlər. Çəxsən, bizim belə bir problemimiz olmuyor uşaqlığımızda ki, biz böhranlı bir dövrünü yaşayaq, valideynlərimizlə bir problemimiz olsun. Əgər elə bir probleminiz olsaydı, zətən bunu qiyiminizlə, hərəkətinizlə, davranışınızla sərgiləyəcəkdir. İndi də sərgiləyəcəkdir. Bəlli Travmadan hiss olunur. Yəni, travmanın tədavisi olmamışsa, müalicə olunmamışsa, travma üçgən şəklində olur. Birisi zalim deyəlim, hər hansı bir travma eyni şəkildə olur. Travmanı verən, travmanı alan və seyirci. Və bu travmadan qurtulmayan insan həyatı boyu o üçgənin içində qalır. Seyirci travma verənə və ya travma alana dönüşür. Zalıma və ya məzluma dönüşür. Bədəndə yeniyetmənin hansı fizioloji və psixoloji o dəyişkənliklər baş verir? Nə baş verir bədəndə? Ən önəmli şey onun psixolojik olanıdır. Onun kimliyi oluşmağa başlayır. Yeniyetmənin şəxsiyyət deyil bu. Şəxsiyyət başqa şeydir. Bizim dildə şəxsiyyət kişilikdir. Kimlik mən kiməm?
Mənliyi. Kimlik odur, mənliyi. Özünü dərk etməsi. Özündə bu həyatda yer tapa bilməsi. Özü haqqındakı təsəvvürləri də deyə bilərik. Təsəvvürü, bəli. Özü haqqındakı təsəvvürləri. Bu uşaqların psixolojik olaraq özlərini tapma aşamaları, normalde biz deyirik ki, eskidən əvvəllər 18 yaşına qədər idi, indi 21 yaşına qədərdir yeni yetməliyin bitişi. Və hətta bəzi psixologlar bunu 28 yaşına qədər götürə bilir. Bəzən də 40-50-60 yaşına qədər gedə bilir. Əgər kimlik bir şəxsiyyətdə otura bilməmişsə. Ona deyirlər infantil, deyək ki, kiminsə haqqında deyir ki, infantil hələ uşaqlığı qalıb. O başqa bir şeydir. Biz hamımız içimizdə transaksional analizə bağlı olaraq bu terapiya çeşidlərindən biridir. İçimizdəki uşaqlığı, içimizdəki valideynliyi və içimizdəki yetişkinliyi yaşayırıq. Əgər uşaqlıq dövrümüzdə bizə valideynlər uşaq olmamıza izin verməmişlərsə, bunu böyüdüyümüzdən sonra daha çox uşaqlıq olaraq özümüzü göstərmək, daha çox kapris və daha çox istəməyə başlayırıq. Aha. O başqa bir şeydir. Yeni yetməlikdə ki, bu psixolojik olaraq kimliyin oturmasının bitməsi Aha. üçün onun əslində keçmişdən gələn sağlıqlı, ruhsal açıdan sağlıqlı bir keçmişinə sahib olması lazım. Hı-hı. Bunu da indi anlatacağım. Əvvəlcə fiziksel olaraq, Aha, biyolojik olaraq. Yeni yetmələrdə ki, o biyolojik değişimlər başladığında bəzi yeni yetmələrdə bu daha tez olur. Bəzi yeni yetmələrdə bu daha gec olur. Gec olan yeni yetmələrdə gec olan yeni yetmələrdə tez olan yeni yetmələrə qarşı qısqanclıq yaranmaya başlayır. Buna görə onu uzaqlaşdırmağa başlayırlar. Məsələn, üzündə saqqalı çıxan oğlan və ya qızların boyu artdığında, sinələri çıxdığında onlar özlərinə bağlanmağa başlayırlar, kapanırlar, gizlətməyə başlayırlar. Bunu valideynlərin bilməsi lazım. Əgər yeni yetmə olaraq onların uşaqlarında belə bir cinsəl olaraq biyolojik değişiklik olmaya başladısa, başqa dostlarına, yəni bu sinif yoldaşlarına rağmen bunlarda daha tez başladısa buna yardım etmələri lazım. Aha. Çünki bir sənədən sonra zaten onlar bunları da geçecek. Bəli. Amma bu yeni yetmənin həyatında çox böyük travmayla qalabilir. Aha. Psixolojik olaraq da, həm də fiziksel olaraq baş verən dəyişkənliklərə valideynlər həssas olmalıdırlar. Yəni, izləməlidir evlatlarını. Dəyişkənlikləri müşahidə etməlidir. Müşahidə etməlidir. Əslində, valideyn uşağın ana rəhminə düşdüyü anda onu izləməlidir. Afət xanım, yeni yetmənin xarakterinin formalaşmasında ailə daxili ünsiyyətin rolu danılmazdır. Ailədəki münasibətlər daha çox ciddi rol oynayır. Çox təəssüf ki, bizim ailələrdə mentalitet pərdəsi adı altında övladla valideyn arasında çox ciddi bariyerlər qoyulur. Müəyyən məqamlarda uşaq üz tutur bilmək istədiyi məlumatları, deyək ki, başqa ənənələri əks etdirən hər hansı serialdan öyrənməyə və yaxud ailənin təqdir etmədiyi bir ailənin ənənələrini öyrənməyə çalışır. Valideyn bir də onda xəbər tutur ki, artıq çox gecdir. Və valideynlə uşaq arasındakı pərdə arzu olunmaz formada, yəni bugünə qədər olmaması lazım olunan pərdə get-gedə çox sərt bir divara çevrilmişdi ki, mən böyüyəm, sən uşaqsan deyərək, o darmadağın olur, demək olar ki, artıq övlad idarə edilməz hala çatır. Davranış pozuntusu göstərməyə başlayır. Valideyn də elə o halda olur. Yəni, valideyn də çox ideal durumda olmur, deyək ki, həmin vaxtda. Zaten uşaqlarla, yeni yetmələrlə bağlı bütün problemlərin qaynağı valideyndir. Bəli, bir mənalı şəkildir. Valideyn öz, biz ideal deyilik, bizim heç birimiz ideal deyilik. Hamımızın günahımız da var, qüsurumuz da var, yanlış etdiyimiz hərəkət davranışlarımız da var. Əfsuslar olsun ki, biz evimizə hər hansı bir heyvanı getirdiyində və ya bir çiçək getirdiyimizdə biz bunu internetdən və ya dostlarımızdan kimdənsə öyrənirik. Bu çiçəyə necə baxaq? Günəşin altına mı qoyalım, kölgəyə mi qoyalım, həftədə neçə dəfə sulayalım? Amma evlənirkən və uşaq dünyaya getirirkən, valideynlə çox böyük əksəriyyəti öz ailəsindən gələn əzbərləri davam etməyə başlayırlar.
bütüncül psixoterapinin banisi Masterson özü bir psixiatrist olur və psixiatrik xəstəxanada yeniyetmələrlə çalışmağa başlayır. Yeniyetmələrin davranış pozuntularının göstərilən davranış pozuntularını gördükdən sonra yeniyetmələrin yaşadığı acıları görərək bir sual yaranır. Niyə yeniyetmə davranış pozuntusu göstərir deyə? Buna görə bu Masterson böyük bir ekip quraraq, yəni bir komanda quraraq bunu çalışmağa başlayırlar. 12 illərini verirlər. Bütün teoristləri oxuyurlar, bütün bilimsəl məqalələri, araşdırmaları oxuyurlar. Hər şeyi öyrənirlər və öz qarşılarında durmadan yeni gələn ərgən davranış pozuntusu göstərən yeniyetmələrlə də çalışdıqdan sonra 12 ildən sonra bunun səbəbini tapırlar. Və bu səbəb bizim üçün belə deyə bilərik ki, şükürlər olsun ki, yeniyetmələrimiz davranış pozuntusu göstərir. Çünki yeniyetməni davranış pozuntusuna getirecek şey bizim hamımızın içimizdə müdafiə mexanizmalarımız var. Bilirsiniz isə ego, super ego deyilən bir şey var. Bu 2 yaşına qədər, 5 yaşına qədər və 5 yaşından sonra. Ego, mən kiməm və məni necə başqalarının tanımasını istəyirəm. Super ego, vicdan, sosial çevrə, nə bilim, adət, ənənə, din, yasaqlar daha çox valideynlikdir. İçsə həzdir, istəklərdir. Bu uşaqlıqdır. Ego inkişaf edə bilmədikdə super ego ilə id bir-biri ilə çatışmaya girirlər. Ego buna münasibətini göstərə bilmədiyində qaldığında müdafiə mexanizması olaraq bizim hər hansı bir davranışımızı, düşüncəmizi dəyişdirməyə başlayır. Buyur. Məhz elə bu yerdən davam edəcək. Sırada reklamlar var. Diktabanlasız. Diktabanlasız yeniyetmələrlə hansı dildə danışaq ki, münasibətlərimiz pozulmasın. Bu barədə danışırdıq. Psixoterapevt Afət xanım Əkbərli ilə yarımçıq qalmışdıq reklamlardan öncə. Davam edək mi? Davranış pozuntusunun müdafiə mexanizması dedim. Yəni, müdafiə mexanizmasını məncə tamaşaçılar da biraz anladı. Çətin bir mövzudur, amma məncə anladı biraz. Bu yeniyetmələrdə baş verə biləcək ağır depresiyanın aşamasında deyəlim, müdafiə mexanizması. Çünki yeniyetmələr üçün bu depresiyanı keçirmək çox ağırdır. Bunların çoxu intiharla sonuclana bilər. Major depresiyanı bir yetişkinin, yəni bir yeniyetmənin yaşaması, ondan çıxması, yeni bir düşüncələr üretməsi çox çətin olur. Ona görə də vücudun, yəni bədənin qalması üçün müdafiə mexanizması depresiyadan çıxararaq o uşağı, uşaq deyirik biz ona, yeniyetməni davranış pozuntusunu sərgiləməyə başlayır. Masterson bundan sonra deyir ki, şimdi burada belə bir şey var. Əgər biz bir yeniyetməyə desək ki, niyə bunu edirsən, bu əxlaqsızdır, bu tərbiyəsizdir və ya bu nə bilim günahdır desək və yeniyetmə o davranışı sərgiləməkdən vazgeçdiyi anda depresiyaya girecek. Ona görə yeniyetməyə valideynin yaxınlaşması, yanaşması çox, necə deyim, zor bir şey, çox önəmlidir. Masterson bunu tapdıqdan sonra, 12 ildən sonra tapdıqdan sonra deyir ki, yaxşı, bunlar yeniyetmə, bunlar uşaqdırlar, 12 yaşında, 13 yaş. Yeniyetməlik 10 yaşından başlayır. Yeniyetməlik 10 yaşından 12 yaşına qədər. Bunlar bu qədər balaca, heç bir həyatda heç bir şey görməyiblərsə, niyə depresiya ilə üzləşə bilirlər ki? Və 8 ilini də buna verirlər. Yenidən eyni bir çalışmayla devam edirlər və nəticəsi nə olur? İki ana nədəni çıxır ortaya. Birincisi, 0-2 yaşında ana ilə evlad arasında güvənsiz bağlanma stili. Çünki 0-2 yaşında bizim anamızla bağlanma stillərimiz var. İki şəkildə. Biri güvənli, biri güvənsiz. Qopmaq istəməmə o güvənsiz bağlanmanın da iki şəkili var. Biri kaçıngan, ana uşağa az təmas verir. Bu da sonra böyüdükdə uşaq onu hər insan yetişdiyində, evləndiyində belə yoldaşı ona çox toxunduqda yetər artıq, çox toxunursan mənə. Yəni insanlardan biraz şizoid, biraz yalnızlaşmağa başlayır. İkinci güvənsiz bağlanmasa sizin dediyiniz şeydir. Anksiyetiv biz ona deyirik. Həyəcanlı. Təlaşlı bağlanma stili.
Birinci ana səbəbi budur. İkinci ana səbəbi də 2-3 yaşında egonun inkişafının durması. Uşaq özünə mən deyə bilməmiş. Uşağa mən dedirtməmişlər. Uşaq yeməyini bitirdikdən sonra, mən doydum dedikdən sonra ana ona o yeməyi yenidən ağzına soxmuş. Yəni uşaq mən bu köynəyi deyil də özünə aid olan hər hansı bir şey istədiyində ana bunu... Egocentrizm başlayır da artıq burada. Ana öz mənliyini o uşağı, o uşağın mənliyini öz mənliyi ilə bürüyür. O uşaq ananın mənliyinə dönüşür. Ona görə də yeniyetməlik dövründə kimliyi otura bilmir. Bunun üçün çətinlik çəkir. Biz bu yerdə biz həmişə yeniyetmə deyəndə niyəsə daha çox hallarda bu ifadələr tez yanında səslənir. İnatkar, agresiv, küsəyən. Niyə yeniyetmələr agresiv, küsəyən və inatkar olur daha çox? Çünki analar elədir. Yəni biz davranışlarımızı valideynlərimizdən görürük. Ailə terapevti olaraq ailələrlə də çalışdığımızda hər dəfə eyni şeyi görürük. İnsanlar evləndikdən sonra istəməsələr belə şuur altı olaraq, yəni şuur altımızda bizim o qədər çox şey var ki, hətta zarafat olaraq deyirik, şuurla şuur altı ringa girsə, şuur altı şuuru nakaut edər. Qalib gəlməz, nakaut edər. Yəni qalib bir zərbəyə bir zərbəyə məhv edər yəni. Qadınlar evləndikdən sonra öz analarına dönüşməyə başlayırlar. Kişilər də atalarına dönüşməyə başlayırlar və ailədən gördükləri şeyi öz ailələrində davam etdirməyə başlayırlar. Yəni, əgər uşaqda bir küsmə varsa, əmin olun ki, o ailədə küsmə vardır. Küsmə də evliliyin zəhəridir. Küsmə olan yerdə dağılmalar çox olur, boşanmalar çox olur. Küsməni də ortadan qaldırmaq üçün. Bunu hər kəs özündə düşünə bilər. Yetişkinlər, mənim öz evladım küsməyə başladığında mən anlamamışdım ki, həyat yoldaşımla küsürəm. 4 yaşında uşaq öz-özünə başladı küsməyə. Böyle kənardan izlədim, yoldaşımla dedim ki, gəl bunu değiştirelim. Tamam dedi, değiştirelim. Biraz yoldaşıma açdım. Ondan sonra uşaqla oturduq, üçümüz başladıq danışmağa ki, üzr istedim oğlumdan. Oğlum, sənin küsmələrini gördüm. Ondan sonra özümə nəzər salmaya başladım. Bu küsməyi kimdən öyrənmisən? Məndən. Mən kimdən öyrənmişəm? Anamdan, atamdan. Sənin atan da küsür, sənin atan da anasından, atasından öyrənib. Yəni, biz öz xətalarımızı dəyişə bilmədiyimiz üçün səninlə üzr istəyirik. Bundan sonra dəyişmək üçün əlimizdən gələni etməmiz lazım. Mən sənin küsdüyün anda beynində deyiləm, düşüncələrində deyiləm, bilmirəm sən nə hiss edirsən. Xahiş edirəm, söylə. Yaşadığın acını, hiss etdiyin hər bir şey, yəni ailədə də bunu düzəldə bilərsək isə heç bir ailə boşanmayacaq. Hər gün ən az bir saat ər-arvad qarşı-qarşıya oturub, küçük bir, balaca bir masanın arxasında qarşı-qarşıya oturub hisslərini anlatsalar və ya hər hansı bir şeydən danışmağa başlasalar orada heç bir problem qalmayacaq. Ondan sonra özümüzə bir cəza da qoyduq ki, küsərsənsə səni nə ilə cəzalandıralım? Özün seç. Dedi ki, mən televiziya, yəni cizgi filmini sevirəm. Bir gün cizgi filmi izləməyim. Yaxşı dedim. Atam, atası barədə danışdığımda da atası dərdə getmişdi. O da onda mən anlattığımdan sonra görməyə başladı. Yəni biz yetişkinlərimizin, yetişkinlərdə də hamımızda qüsurlar var. Uşağımızdakı olan qüsuru gördüyümüzdə özümüzü aynalayırıq. Anlasaq ki, bu bizdən gəlir, uşaqdan və ya yeni yetmədən üzr istədikdə o deyişə bilir. Yəni, məcburən uşağı düzəltmək yox, özümüzü düzəldən nəsə uşaq düzələcək? Biz deyişərsək isə hər hansı bir şəkildə evladımızdakı deyişikliyi görəcəyik. Ayfət xanım, siz bu ona görə rahat oldu, çünki siz psixoterapevt olmuşsunuz, bunun fərqində olmuşsunuz və dəyişim sizin üçün rahat oldu, asant oldu. Amma bunun fərqində olmayan valideynlər var, ana var, ata var. Övladının sanki özlərinə yox başqa bir ideal bir insana bənzəyəcək arzusu ilə yaşayan valideynlər var ki, mən pisəm qoy övladım yaxşı olsun da, elə niyə mənə oxşursan, mən oxşama, sən get, bilmirəm, başqa bir uğurlu bir insana oxşa, bənzə. Necə davransınlar, deyək ki, bu gəncin heç 10 yaşı yoxdur, 16 yaşı var, 15 yaşı var, agresivdir, inatkardır, valideyn sözünə qulaq asmır, valideyn necə davransın? Bax, valideynə deyə bilər ki, mənim 50 yaşım var, deyək ki, 40 yaşım var, ya bilmirəm, mən necə dəyişim bu yaşdan sonra? Qoy övladım dəyişsin. Da değişmək olur. Olur. Değişmək hər zaman olur. Yəni, bugün valideyn övladın dəyişməklə
çalışmasın, özü dəyişməyə başlasın. Kesinlikle. Biz son günə özümüz dəyişərsək isə, açıqdır. Sadəcə ailəmizi deyil, qonşularımızı, sosial çevrəmizdə dəyişməyə başlayacaq. Xətaları, qüsurlarımızı özümüzdə görməliyik. O valideynin dediyiniz uşağı daha mükəmməl, özünün bacara bilmədiyini, bu əslində narsistik özəlliyə sahib olan valideynlərdir. Özünün bacar, özü, məsələn, həkim olmaq istəyib, ola bilməyib, uşağım həkim olsun. Uşaq həkim olarkən, əslində uşaq həkim olmur, özü həkim olur. Mən əziyyət çəkdim, mən səni oxutdurdum, mən sənin, mənəm həkim. Sən yox, mən olmasaydım sən həkim ola bilməzdin. Bu yenə də narsistik özəllikdir. Uşağa fərqli bir rollər qoyur, uşağı kimliksizləşdirir, uşaq digərlərinin mənliklərinə bürünməyə başlayır. Və əmin olun ki, o uşaq ananın seçdiyi o məsləyi və ya atanın seçdiyi məsləyi seçərsə, 30-40 yaşında məsləyini deyişə bilər. Deyişdiyi anda kimliyi deyişmişdir deməkdir, kimliyi oturmuşdur deməkdir. 25-30 yaşında deyişməmişdir və ya 60 yaşına qədər deyişmək istəmir, kimliyə oturmamışdır. Afət xanım, bir valideynlərin ciddi yanlışının biri budur ki, özlərinin alınmayan arzularını uşaqların həyatından, həyatı üzərindən reallaşdırmaq duyğusu və ikinci məsələ dövrün ayrı-ayrı olduğunu, şərtlərin fərqli olduğunu nəzərə almadan mütləq o yeniyetməklə özünün yeniyetməliyini müqayisə eləmək. Nəticədə heç nəzərə alınmır ki, məsəl üçün, sən valideyn olaraq çox uşaqlı ailənin üzvüydün, tək övladdır deyək ki. Artıq o da bir ciddi təsirdir, çünki o yeniyetmə özündən böyüklərin həyatını ən azından müşahidə eləmək imkanı olurdu. Mən belə olmuşdum, övladım da belə olacaq deyərək bir onlardan ideal bir nəticə gözləyirik, hansı ki, dediyiniz kimi məlum olur ki, özümüzə nəzər salanda hələ də nə qədər çatışmazlığımız olduğunu görürük. Öz qüsurlarımızı evladlarımızın üzərində düzəltməyə çalışırıq. Təəssüf ki. Və övladlarımızda da bugün aşıladığımızla yanaşı, bir də gələcəyi üçün ciddi travmalar, yaddaşlarında çapıqlar qoymuş oluruq. Az öncə anlattığım o şey vardı ya, 2 yaşına qədər 0-2 yaş arası. Egonun gelişməməsi və güvənsiz bağlanma stilləri. 3 yaşından sonra transaksional analizə görə də 3 yaşında hər bir uşaq bilir ki, gələcəkdə nə məsləyi seçəcək özünə qalırsa. Travmasına görə məsləyini seçəcək. İnsanlar travmalarına görə bir-birləri ilə evlənirlər. Yəni bizim həyatımızı travmalar, bizim təməlimiz 5 yaşına qədər qurulur və 5 yaşında nə travma yaşamışıqsa, tələbatımızı ödəmək üçün o travmada durmadan değişməyə başlar. Yəni müalicə olunmadığında üstünə gedirsən travmanın, qar topu kimi. Və zincirləmə yolu ilə getməyə başlayırsan o travmanın üzərindən. Bu dediyim şey 0-3 yaş aralığında olan o kimliksizləşmə, egonun oturamaması gələcəkdəki psixozlara, gələcəkdəki şəxsiyyət pozuntularına, şizoid, şizotipal, narsistik, nə bilim, borderline, gələcəkdəki nevrozlara nədən olur. 3 yaşına qədər həyatı uşaq. Əgər gələcəkdə bir şizofren olursa, o 3 yaşına bağlıdır. Əgər gələcəkdə antisosial kişilik bozukluğu bir qatilə dönüşürsə, 3 yaşına bağlıdır. Yəni, bunu valideyn anlasa, o uşaqlara 3 yaşına qədər gərəkən qayğını, nəvazişi, bol sevgini versə, o zaman bizim dünyamız da cənnətə dönüşür. Əslində, dediyinizlə bağlı mən tamamilə razıyam və bu yaxınlarda bir düşüncəyə qapıldım ki, son zamanlar, son haradasa 50 il müddətində insanlar, qadınlar daha çox işləməyə başladılar və əksəri də maliyyə keçimsizliyindən məhz uşaqlarına vaxt ayıracaqları o ilkin 3 ildə işləməyə başladılar. Özü də səhər saat 8-dən axşam saat 8-ə qədər. Və sanki bir nəsil yetişdi. O ilk 3 ilini anası ilə keçirdə bilməyən uşaqlar və daha agresivləşdi cəmiyyət. Bu əsr narsizm vəbası əsri olaraq adlanır. Bu anaların sayəsində. Çünki həddindən artıq çox işə vaxt ayırmış, böyük ilk 3 ili uşağı ilə vaxt keçirməyən analar çox aldı. Uşaqla tamamilə ana səhərdən axşama qədər zamanını keçirtməlidir. Ona qayğısını, nəvazişini, 3 yaşa qədər. 3 yaşa qədər. 3 yaşından sonra baxçaya qoya bilər.
və ya dayəyə verə bilər. Analıq məsuliyyəti 3 ilə kimi verilir. Yəni boş yerdən. Bundan 5 ilə qədər verilir. Hətta 5 ilə qədər. Amma 3 ildən sonra bunun aralıqları var. 4 saat ərzində bağçaya qoya bilər. 4 saat ərzində. O zaman dayə yanında böyüyən uşaqlar da o travmaları almış olurlar deyə bilərik. Biz ana olaraq dediyimiz sadəcə biolojik ana deyil. Uşağın 0-5 yaş arasında baxımını üstlənən qadındır. Bu dayə də ola bilir, bu nənə də ola bilir, bu bibi də ola bilir. Əvvəz eləyə bilir mi ananı? Təbii ki, təbii ki, onu yetişdirəm. Onun həmin sevgi, diqqət, qayğını göstərdiyinə nə qədər əmin ola bilərik? Anadan nə qədər əmin ola bilirik ki biz? İndi baxın, bütün anaların sevdikləri üçün uşağı dünyaya gətirdiyini biz maalesef əfsuslar olsun ki, görmürük. Sadəcə yaradanın bizi mükəmməl şəkildə yaratması 2 yaşına qədər olan dönəmdə ana hər evladına baxanda beyni dopamin və oksitosin hormonu salgılamağa başlayır. Ana xoşbəxt olur. Özü-özünə xoşbəxt. Ona görə uşağına baxmaq istəyir. Əgər ana ağır bir depresiyadadırsa, ağır bir psixozdadırsa, şizofreni, manik durumdadırsa və yəni, bilim, ağır bir ruhsal hal yaşayırsa, ekonomik durum və ya qaynanayla, nə bilim, əllə davaları çoxdursa, onda bu hormon salgılanmır. Uşağı ötürür. Qadında bu hormonun salgılanması üçün ata o qadını qorumalıdır. Bax, elə bu yerdə atadan danışmaq istəyirik. Biz danışırıq, bu üç bıcaqda atanın heç adı çəkilmir. Çünki 5 yaşına qədər sadəcə anadır. Atanın rolü nədir? Ata sevgisi ilə anasını, qadını doldurmalıdır. Ki, qadının oksitosini sevgi aldığında olur. Ata onu sevərkən, onda oksitosin gəlişməyə başladığında öz evladını da o sevgiyi verə bilmir. Verməzsə ata ona o sevgiyi, qadının o sevgiyə ehtiyacı var. Neyəcək? Uşaqdan o sevgiyi almağa, verməyə deyil. Almağa. Almağa başlayın. Koparmaq. O dediyiniz şey olacaq az öncə. Anksiyativ dediyimiz, geçmə gözümdən, gedərəm özümdən. Deyir ki, uşaq məsələn məktəbə getmir, məktəbə girmir. Yox, sən onu göndərmirsən, sən ona izin verir, sən ona bağlısan. Uşaq yeni-yeni emeyləməyə başladığında və ya yeni-yeni yürüməyə başladığında bu güvənsiz bağlanma stillərində necə olur? Uşaq dönür, biraz emeyləyir, dönür anaya baxır. Əgər ana rahatdırsa, bədən dili ilə, çünki uşaq bunu çox gözəl, 2 yaşına qədər hiss edir. Mimikləri ilə, ananın düşüncələri ilə enerjisəl olaraq ala bilir. Əgər deyirsə, gedə bilərsən, uşaq ona baxır, biraz da gedir. Yenə baxır, biraz gedir, kəşf etməyə başlayır. Kəşf bu dönəmdən başlayır. Yox, əgər anada bir qorxu varsa, qabağda bir, nə bilim, mikrob olacaq, nə bilim, üstündə bir şqaf dağılacaq, yox, əslində o deyil. Getmə uzağa, məni tərk etmə. Mənim o təlabatımı, yoldaşımın mənə verəcəyi olacaq. Təlabatı səndən gözləyirəm. Anfət xanım, yeniyetməlik dövründə valideynlərin çox şikayət etdiyi məqamlardan biri də dərsdən soyumadı, qiymətlərin aşağı düşməsidir. Bunun yanında aşiq olmaqdır. Yəni, gənclər, yeniyetmələr o yaşda çox tez-tez aşiq ola bilirlər. Bu zaman yeniyetmələr necə təsir eləsin valideyn? Dərsindən soyumasın, sevdiyi qızamı yoxlanamı daha çox vaxt ayır, ona vaxt ayırmasın, dərsə vaxt ayır. Aşiq olmaq güzəl bir doğrudur. Necə davransın? Kimliyin oluşmasında da aşqın, eşqin çox böyük önəmi vardır. Eşq bizim bizim beynimiz 3 ana daldan ibarətdir. Beyin kökü, orta beyin. Orta beyin duyğularla bağlıdır. Duyğularla insan özünü tanımaya başlayır. Aşiq olma da oradan gəlir. Aşiq olduğunda özünü hiss etməyə başlayır. Aşk mükəmməl bir şeydir. Hər kəs aşiq olsun. Yəni, o gənclər sadəcə uşaqlıqda 5 yaşına qədər normal, doğru bir tərbiyyələndirdiyində uşağa, o uşaq gələcəkdə aşiq olduğunda belə o sərhəddi aşiq olduğu insanla qoruya biləcək. Dərslərini bıraxmayacaq. Niyə? Çünki bunda əzim var zaten. Sorumluluq sahibidir. Bu uşaq 3-4 yaşında özü üzünü yiyor. Öz nimçəsini bitirdikdən sonra özü götürür, öz yatağını pis də olsa özü toplayır. Kimdikdə belə 2 yaşına qədər ana, oğlanı da qızı da ana yuyur. 2 yaşından 4 yaşına qədər oğlanlara ata, qızlara ana. 4 yaşından sonra uşaq özü çimməlidir. Hətta. Bəli. Öncə, əvvəlcədən bədənini çimizdirməlidir, yumalıdır. Sonra saçlarını öyrənməlidir. Və bu bir sənə, bir il və ya bir il yarım
başının çirkli gezmesiyle neticelenir. Bunu görmek çok önemli. Şampulu da yuyup bitirə bilmir, saçlar yapışır. Bu əziyet çəkirsə, amma onun kimliyinin oturması için, onun xoşbəxt olabilmesi için, özünə inam, özgüvənin atılan adımdır. Sermaye. Bunu edərsə zaten bu uşaq dərsini heç bir zaman bırakmayacak. Çünkü sorumluluk sahibidir. Onun öhdəsində nə verilmişsə, onların hamısını zamanında yerinə yetirəcək. Bunlar hamısı 0 yaş cündür da. Yani 0-5. Təməlimiz 0-5. 0-5-i keçən uşaqlar var. Valideyn onlarla nə edəsin? Valideyn yenə də üzr istəməyi öyrənsin və öz səhvlərini görsün. Üzr istəsin mütləq. Etdiyi hərəkətlərə görə uşaqdan üzr istəsin. Uşaq da bununla başqasından üzr istəməyi öyrənəcək, xətalarını öyrənəcək. Biz zaten insanlar olarak xəta etmədən kamilləşə bilmirik. O yeni yetmənin de xətaları olması lazım. Qoy universitetdən qalsın, girə bilməsin, geçsin əsgərliyinə, nə bilim işləməyə başlasın, kənarda oxumağa başlasın, 2 ildən sonra universitetə versin. Yəni, ama yetişib sonra. Zaten 18 yaşında universitete girmek biraz mesleğini tam seçmeye bilir. Bununla bağlı 19-20 yaşında çok danışanlarım var. Bilmirəm ne olmak istediğim. Hem onu istedim, hem bunu istedim. Çünkü yeni yetmeler eyni anda bir neçə duyunu yaşayabilirler. Həm ağlayıb, həm kövrəlib gülə bilirlər, həm hisslənə bilirlər. Tam bir şizofrenik durumdur. Bu yeni yetmələrlə çalışma, o duyğuların o qədər çox değişmesi də onlarda məslek seçiminin engelləyir. Amma biraz kimlik oturduqdan sonra, əgər sağlıqlı şəkildə, ruhsal açıdan sağlıqlı şəkildə geçmişsə, öz məsleğini seçib, onunla xoşbəxt olabilecek. Maalesef çoxu xoşbəxt olabilmir. Özleri seçmediği için. Afet xanım, biz danışırıq adətən övlad ve ana münasibetleri, ama məsələnin mahiyyatına baxanda görürük ki, bütün məsələnin kökündə atanın kimliyi, münasibəti, sevgisi dayanır. Ata öz sevgisini anaya ötürməlidir ki, ana da öz sevgisini övlada ötürsün ki, o cəmiyyətin arzuladığı üzvləri meydana çıxa bilsin. Amma təəssüf ki, bir hal var ki, övladını tək böyütməyə məcbur olan analar var. Bəzən münasibətlər qırılarkən elə hədd olur ki, hətta deyək ki, hakim qərarı ilə həftədə bir dəfə valideyni ilə görüşə bilərsə uşaq, bir tərəf buna da qarşı çıxır. Xüsusilə yeniyetməlik dönəmində olanda bu uşaqların yaddaşında, həyatında, gələcəyində və bugünündə xüsusi çapıqlar əmələ gətirir. Deyək ki, bu travmalar çox dərin olur. Tək uşaqlı valideynlər üçün bir tövsiyə istəyərdim verəsiz. Yeniyetməlik dövründə deyək ki, qadınlar indi oğullarını təəssüf ki, tək böyütməli olurlar. Ata çox uzaqdadır və yaxud artıq digər xanımla olan övladlarına daha çox meyil eləyibdir. Xanım həm övladını ötürmək üçün sevgini almır, sevgi mənbəyi yoxdur. Həm o övladdan sevgisini alır, həm də ki, oğlan uşağının böyüməsində atanın rolü də bir model olaraq çox əhəmiyyətlidir. Doğru. Çox. Hər iki problemlə ana baş-başa qalır. Burada nə etmək lazımdır? Əgər anayla ata boşandıqdan sonra ilişkiləri, münasibətləri normaldirsə, ata ilə uşağı çox görüşdürmək lazımdır. Yox, əgər ata uzaqdadırsa, uşağı onun daha doğru desək, vecinə deyilsə. Təəssüf ki, bu hallar ana, çox olur. Yəni. Ana oğluna, sadəcə oğluna deyil, qızına da ata rol modeli tapmalıdır. Bunun üçün evlənməsi gerekmir. Baba, dayı, əmi. Dayı, əmi, baba, müəllim. Məsələn, çevrəsində yoxdur elə birisi. Gedir, baxır, yaxşı müəllim seçir, nə bilim, idman müəllimi, bir, nə bilim, rəsim müəllimi. O kişini seçir, baxır, necə bir atadır, necə bir insandır və uşağı ona götürür. Və onu evdə yavaş-yavaş olaraq yaxşı-yaxşı mesajlar verməyə başlayır. Ata odur, kişi odur. Sən böyüdüyündə kişi olaraq bunun kimi ola bilərsən. Qızım, sən böyüdüyündə kişi olaraq bunun kimi adamla evlənə bilərsən. Yəni, başqa cür rol modeli olması lazım. Ana rol modeli de olması lazım, ata rol modeli de olması lazım. Biz bütün her şeyden danıştık, ama bir nüans var, açıq etiraf edəcək ki, bəzən valideyn bacara bilməyəndə uşaqlarla öz acizliyindən uşaqları döyür.
və bunu bir cəza rolu forması görə bilir. Ümumiyyətlə, cəza olmalıdırmı, labüddürmü? Siz bayaq danışanda dediniz ki, o küsərkən cəza bir gün cizgi filmi izləməmək idi. Amma özü seçdi. Diqqət etdinizsə, özü seçdi. Yəni, biz, bizdə sadəcə uşağın önünə qoymadım, özümüzdən də bəhs etdim. Bizim üçümüzün də belə bir küsurumuz var, bunu ortadan qaldırmamız lazım. Əgər fərqinə varmadan biz bunu edərsəksə, öz cəzalarımızı özümüz seçdik. Əgər uşağa başa saldıqdan sonra cəzanı özünə seçdirirsənsə, bunu biz cəza demirik əslində. Onda değişər. Döyməyə kesinliklə və kesinliklə qarşıyıq, kesinliklə, çünki o azad bir fərddir. O sənin malın deyil, o sənin əşyan deyil. Sən onu vurmağa haqqın yoxdur. Bir İslam toplumunda, cəmiyyətində də yaşayırıq. O, bizə Allahın verdiyi əmanətdir. Nə haqla sən ona əl qaldıra bilirsən? Ayfət xanım, bir də bayaq dediniz ki, heç kim mükəmməl deyil. Hamı bizi tərbiyə edir, nənəmiz, anamız bizi tərbiyə edir, biz də övladlarımızı tərbiyə edirik gördüyümüz kimi. Və qüsurlarımız var. Müəyyən yaşdan sonra insan o qüsurlarını necə dəyişə bilər? Rahatlıqla dəyişə bilərmi qüsurlarını? Övladın xatirinə. Bəli, yəni... Övladın xatirinə ola bilər. Terapiyaya gedərək ola bilər. Düşünməni, özünü tanıma, mütaliyə yoluyla, özünün axtarış yolunu başlarsa, duyğularını, hislərini öyrənməyə başlarsa, dəyişə bilər. Bir də çox önəmli, yaxşı dost seçərsə özünə. Davranışlarından örnək ala biləcək. Çünki biz doğrudan da danışmağa, verbala baxmırıq. Biz davranışa baxırıq. İnsanın əməllərinə baxırıq. Əgər elə birisini seçərsə və onun sərhəddini keçmədən, çünki problemli insanların çoxunun ailə, ana daha çox, onun sərhəddini hər zaman keçdiyi üçün, o da sərhədsiz qaldığı üçün başqalarının sərhəddini keçə bilir. Belə bir dost seçdiyində, onunla sərhəddi qoruya bildikdə ondan örnək ala bilir. Belə də deyişə bilir. Və söhbətin sonunda biz yenə də dünyada dəfələrlə sınaqdan çıxmış, tövsiyə edilən bir metoda gəlib çıxırıq ki, övladını yox, özünü tərbiyə elə. Biz sizə təşəkkür edirik, minnətdarıq, amma bizim söhbət vaxtı bir nüans oldu, onu mən özümdə müşahidə elədim. Əgər uşaqda heç bir problem yoxdursa, yeniyetməlik dönəmi yaşayır, nə agresivdir, nə inatkardır, razılaşır çox şeylə, bu da qorxulu siqnaldır. Yox, 5 yaşda razılaşması yox. Sağlıqlı valideynlərdirsə, zaten uşaq onlara hər şeylə razılaşmayacaq. Bunlar ortaq oturub qərar verəcəklər. 5 yaşına qədər dediyimiz 3 ana yerdən, fallıq, anal və aral dönəmdən sağlıqlı şəkildə keçmişsə, bu sadəcə yeniyetməlik dövrünü deyil, həyatı boyu sağlıqlı bir fərdə dönüşür. Onu heç bir stres faktoru sındırmır, qırmır, çökərtmir. Hər zaman dik ayağda dura bilir və sağlıqlı şəkildə ailələr qura bilir, sağlıqlı şəkildə evlatları yetişdirə bilir. Deməli, valideynlər birinci növbədə öz üzərlərində işləməlidirlər, özlərini tanımalıdırlar. Özlərini düzəltdikdən sonra daha sağlam bir nəsil yetişdirə bilərlər və daha çox tələbləri özlərinə qarşı qoysun insanlar, nəinki övlatlarının ki, sən həkim olmalısan, abituriyent olmalısan, onu yükləmək. O, kesinlikli olmaz. Boş yerin deməyiblər ki, uşaq, övlad ailənin güzgüsüdür. Bunu bir atalar sözü kimi bilirdi, amma sən demə bu artıq öz təsdiqini tapmış bir aksiyomadır. Çox sağ olun, təşəkkür edirik studiyamıza gəldiyiniz üçün, maraqlı söhbətiniz üçün. Necə danışmaq olar, yeniyetmələrlə necə dil tapmaq olar, bu barədə danışdıq. Bununla bağlı qonağımız Afət Əkbərli idi, psixoterapeut. Ümid edirik ki, çox faydalı ola bildi və yaxud hansısa bir suallarınıza ətraflı düşünməyə səbəb oldu. Əgər bizi dinlədinizsə, faydalı olursa, nə xoş bizə. Təşəkkür edirik, sabah görüşənə qədər. Sağ olun. Dikdə banlaydı, sağ olun.